İzləyiciləri, sizi xoş gördük deyirəm. Bakıxanov qəsəbəsində Almond yaşayış kompleksində çox gözəl bir mənzilimiz satışa çıxıb, bir otaqdan iki otağa düzəlmir. Qala zəhmət olmasa yaxınlaş. Bura mənzilin uşaq otağıdır. Mənzilin hol hissəsi istif oldu. Girişdə belə bir qardırob şkaf yerləşdirilib, güzgüsü də var. Bura mənzilin mətbəx, həmçinin də zal hissəsidir. Dəyərli izləyicilərimiz. Pərdəsi, lustrası, mətbəx mebeli yığılır hazır vəziyyətdə. Burada mənzilin belə bir yataq otağı var, ölçüləri normaldır. Almond Park yaşayış kompleksi Bakıxanov qəsəbəsinin ən səviyyəli ərazisində, mərkəzi yolun üstündə yerləşir, dəyərli izləyicilərimiz. Qaz, işıq, su daimidir, binanın lift sistemləri də quraşdırılır. Sənədlər hələ ki müqavilədir, dəyərli izləyicilərimiz. Amma yaxın zamanda mənzillər kupça ilə təmin olunacaq. Dostlar, bu mənzilin qiyməti də münasibdir. Hal-hazırda 132.500 manata start qiymətidir. Real alıcı olarsa qiymətdə razılaşma olar. Mənzilin ümumi kvadratı 49, bir otaqdan iki otağa düzəlib, 8 mərtəbəli binanın 4-cü mərtəbəsi. Yolunu da sizin üçün təqdim edəcəm, dəyərli izləyicilərimiz. 72 nömrəli məktəb, asan xidmət. Bu mənzillə bağlı nə sualınız olsa, nömrəmiz səhifədə var, buyurun, əlaqə saxlaya bilərsiniz. Zənginizi gözləyirəm.